Yeniden hamınızı salamlayıram dostlar. Söz verdiyim kimi siz için 4 psixoloji videoları çekecektim. Geçen mövzu hatırlayırsınız, biz artık uzun bir müzakirə apardıq. Motivasiyanla işinden, benim şahsi təcrübəlerimden, ağrıdan kaçan, həzzə yönelən tipli insanlardan danışdım. Ve ben size geçen video həmçində söz verdim ki, bu videoda motivasiya ve iradə gücü hakkında daha detaylı danışacağım. Aslında bu barədə mən təlimler verirəm ve bu təlimin müddəti 4-5 saat civarında çekir. Bugün mən çalışacağım ki, orada olan əsas punktları sizin için incəlim. Çünkü həqiqətən də biz əgər motivasiya nədir, bunu bilməsək ve bunun karşılığında iradə gücü nədir ve bunların karşılığı şekilde bir-birinle paslaşması ne şekilde olur, bunu bilməsək, inanın ki, heç bir başladığınız işi sonuna kadar apara bilmeyeceğiz. Dostlar, motivasiya aslında artık 21. əsrin, mən deyərim ki, en popüler terminlerinden biridir. Motivasiya təlimleri dünyada aşıb daşır. Bugünləri təlim veren insanların, təlimçilerin birinci mövzusu motivasiyadır. Nədir motivasiya? Kısaca desək, motivasiyaya müxtəlif təriflər verir. Motivasiya enerjidir. Motivasiya bizi hərəkətə gətirən qüvvədir. Motivasiya səni daima o gördüyün iş üzərində canlı tutan hər hansısa bir tətikləyici mexanizmdir və s. Lakin biz başa düşməliyik ki, motivasiya əslində iki növdən ibarətdir, dostlar. Biri var xarici motivasiya faktorları. Məsələn, tutaq ki, siz bu dəqiqə mənim videoma baxırsınız. Mənim dediklərim sizin bəziləriniz necə deyirlər ağlına batır. Deyirsiniz ki, məntiqli danışır, düz deyir və bundan sonra mən onun dediyi şəkildə eləyəcəyim. Məsələn, düşünün ki, bir insan heç ingilis dili öyrənməyə fikri yoxdur. Oturur bir günlər bir məclisdə, görür ki, o məclisdə 3 nəfər gözəl şəkildə ingilis dilində danışır. Deyir ki, mən də ingilis dili öyrənmək istəyirəm. Və ya da ki, bir videoya baxır Orxana, görür ki, Orxan ingilis dilində danışır və ya da ki, Orxan ingilis dilində danışma barəsində düz istəyirəm, ingilis dilində öyrənmə barəsində texnikalar, metodlardan danışır. Deyir ki, mən ingilis dilində öyrənəcəm. Amma mən bu tipli insanlardan əminəm ki, bunlar başlasa da heç bir zaman işi sonuna qədər çatdıra bilmirlər. Nəyə görə? Bunu da izah edim sizə. Çünki onun əslində daxili səbəbləri yoxdur. Sadəcə gördüyü bir şeyi istəyir, ona xoş gəlir, ona cəlb edici gəlir və düşündü ki, niyə məndə olmasın? Bu cür motivasiyalar köpük motivasiyası adlanır. Stabil deyil, biz onlara güvənə bilmərik. Yəni, başlayırıq, ancaq istəyə hərəkət edirik və daima ehtiyacımız olur ki, kənardan bizi kimsə itələsin. Fikir verin, bizdə Azərbaycanda bu popüler bir fikirdir. Hamı deyir ki, Orxan, mənim ingilis dili öyrənirəm, mütləq şəkildə başımın üstündə kimsə durmalıdır. Məndən tələb etmə. Bu o deməkdir ki, mənim əslində daxili səbəblərim yoxdur. Bu işi görmək üçün hədəflərim yoxdur. Sadəcə istəyirəm ki, kimsə məni, necə deyirlər, sürüyüb aparsın və mən ingilis dili öyrənim. Amma motivasiyanın ikinci növü isə bu çox önəmlidir. Daxili motivasiyadır. Yəni, xarici yox, daxili motivasiya faktorlardır. Bu nədir dostlar? Bu bizim həyatda etməyə çalışdığımız o niyələrdir. Həqiqətən hədəflərimizdir. Məsələn, insandan soruşursan, niyə ingilis dili öyrənirsən? O bu cür cavab vermir ki, mən ingilis dilini test işləmək üçün öyrənirəm. TGDK imtihanı vermək üçün öyrənirəm. IELTS almaq üçün. O deyir ki, yox, mən ingilis dilini ona görə öyrənirəm ki, bugünkü müasir dünyada İngilis dili olmadan mən heç bir şəkildə kariyeramda irəliyə girə bilmərəm. Məsələn, bütün ədəbiyyatlar ingilis dilində yazılır, bütün araşdırma ingilis dilində yazılır. Bugünləri əksər artıq iş yerlərində, əminəm ki, növbəti 5 ildə bu artıq kütləvi alacaq ki, ingilis dili bilməyən insan heç işə düzələ bilməyəcək. Bu artıq, dostlar, baxın, istək deyil. Keçən videoda danışdığı istək mi, tələbat mı? Bu artıq tələbata çevrilən bir şeydir. Olmazsa olmazdır. Və ondan sonra şəhərdə niyə ingilis dili öyrənirsən? Deyir ki, bu faktorlara görə. Mən ingilis dilini öyrənirəm, ona görə ki, kariyeramda irəli gedim, ingilis dilində mütaliələr edim, şəxsi inkişaf mövzularında qulaq asım. Bu günləri biz nə edirik? Hər təlimə 50 manat, 100 manat, 200 manat veririk, gedir bir saat oturur orada. Xarici motivasiya faktoru kimi bizə nəyəsə izah edirlər. Sonradan evə gəlir, yenə də eyni adam oluruq. Çünki daxildəki motivasiyamız yoxdur. Amma sən ingilis dilini öyrənəndən sonra artıq o ədəbiyyatları özün oxuduqca, necə deyərlər, dünyada məşhur olan insanların kitabını cəmi 10 dollar alıb mütaliə eləsən, artıq yavaş-yavaş zamanla daxildə artıq o motivasiyanı özün quracaqsan, hədəfləri konkretləşdirəcəksən, bəlli edəcəksən və o hədəf yolunda işdir. Və hər dəfə artıq sən həvəsdənmi, istəkdənmi düşəndə sənin gözünün qabağına Orxan yox, öz daxili hədəflərin gələcəkdir. Və o sənin, necə deyərlər, motivasiyası. Amma bu sağlam motivasiyadır. Bu köpük motivasiyası deyil. Amma biz insanıq, biz robot deyilik. Bəzi hallarda görəcəyik ki, daxili motivasiyamız nə qədər güclü olur olsun, o istək yoxdur. Həvəs yoxdur, passion deyil ingilisdə.
Ya, o zaman neyin emek dostlar? O zaman bizim köməyimizə iradə gücü gələcək. İradə gücü əslində öz özlüyündə bir sinəyə mən bunu oxşadıram həmişə. Elə bilin ki, o təlabat məsələsi ki var. İnsan fast foodları çox xoşdur. Hamı fast foodları sevir, çünki dadlıdır. Çünki istəyirik onu. Amma hər istədiyimiz şey bizə faydalı deyil. Amma insan nədənsə meyvədir, tərəvəzdir, bu kimi şeyləri çox da xoşlamır. Amma bu bizim tələbatımızdır. Onlar olmasa bizim bədənimizdə lazım olan vitaminlər, zülallar və s. formalaşmaz. Fast food gözəldir, istəyə yiyə bilərsiniz. Ayda bir dəfə yiyin, amma hər gün yediğiniz zaman sizin orqanınıza ziyan vuracaq. Bu birisi nə yox ki, yəni, biz ancaq motivasiyaya yönələ bilmərik. Yəni, o biraz addiktiv deyilir, ingilislər, yəni addiktiv, yəni necə deyərlər, asılılıq yaradacaqsan. Biz bəzən o tərəvəzi meyvəni məcbur yeririk, çünki bədəmimizin ona tələbatı var. İstəmirik, amma məcburuq, bilir, biz bizə lazımdır. Bax, iradə gücü burada bizim köməyimizə gələcək. Nə vaxt ki, motivasiyadan düşəndə, dostlar, sadəcə davam edin işə. Sadəcə davam edin, çox düşünməyin, çox fikirləşməyin, beyninizdə dialog aparmayın. Çünki beyin təhlükəli orqandır. Yəni, ona qarşı vuruşmağa çalışırsan, heç bir zaman uğur əldə edə bilməyəcəksən. Çünki insanın beyni əsasən negativ düşüncələr üzərindən formalaşır. Bunun da əslində bioloji olaraq cavabı var. Çünki insanın beyni insanı həyatda canlı tutmağa çalışır. O inkişafa maraqlıdır. O istəyir ki, konfort zonda olsun, təhlükə olmasın, risklər olmasın. Amma siz bunları anlasanız, o motivasiya olmadan vaxtlarda iradə gücünüzü işə salsanız, və işə davam eləsəniz, bir nöqtədən sonra gələcəksiniz ki, aha, motivasiya qayıtdı. Qayıdan vaxtı iradə gücü sənə lazım deyil. Aha, sonra motivasiya getdi, o zaman iradə gücünü işə sal. Və bu şəkildə artıq paslaşma şəklində eləsəniz, bir ildən sonra artıq siz üçün motivasiyanın ümumiyyətlə dəyəri qalmayacaq. Siz biləcəksiniz ki, mənim hədəflərim var, o hədəfi çatmaq üzərində işləməliyəm, filan vaxtı motivasiya olacaq, filan vaxtı iradə gücündən istifadə edəcəm və salam. Mən haradayam və hara çatmaq istəyirəm. Yalnızca bax bu olacaq siz üçün dostlar. Başqa, mən deyərdim ki, heç bir şey ehtiyac yox. Çoxlu nəzəriyyələr, çoxlu təlimlər, çoxlu seminarlar, kiməsə qulaq asmaq, kimsə mənim başımın üstə duracaq, bayaq dedim, kimsə məni məcbur edəcək. Boş şeylər dostlar. Heç kimsənin üzərində durub sənə ingilis dili öyrətməyəcək, başımın üstlərində duzanıb səndən ingilis dilində nəsə tələb etməyəcək. Bunlar hamısı bizim özümüzün özümüzə danışdığımız yalanlardır. Ümid edirəm ki, bu videoda sizə faydalı oldu. Üçüncü videoda görüşənədək. Sağ olun.